Hörmətli qonaqlarımız, hörmətli tədbir iştirakçıları, sizi bugün kəndimizin ziyalısı, Təzəabad kəndi bir sahib tam ortamış direktoru Mövsüm Süleymanovun 60 illik həsr olunmuş yubiley tədbirində görmək doğrudan da mənim üçün şərəfdir. Bu yubiley tədbirində mən də sizlər kimi Mövsüm əlim haqqında öz səmimi fikirlərini paylaşmaq istəyirəm. Öncədən Mövsüm müəllimin pedaqoji fəaliyyəti haqqında danışmaq istəyərdim. Bayaq video çatda da Aslan müəllim qeyd etdi ki, kimya fənnindən tədrisə başlayanda kəndimizdə kimya fənninin tədrisində bir dönüş yarandı və iki nəfər Azərbaycan Tibb Universitetinə qəbul oldu. Bu bir uğur idi, çünki o dövrdə Tibb Universitetinə qəbul olmaq çətin məsələ idi. Və indi isə Mövsüm müəllimin məktəbə rəhbərlik etdiyi dövr haqqında danışmaq istəyirəm. Məktəbə rəhbərlik etdiyi iş dövrlər mənim aşağı sinflərdə təhsil aldığım dövrə təsadüf edir. Elə o zamanlar Mövsüm müəllimin əsas məqsədi iş dövrlərdən istedadlı uşaqların üzə çıxarılması və onların onlara xüsusi diqqət və qayğının göstərilməsidir. Xatırlayıram ki, ilk iqtisadi sinif müəlliməm Gülnara xanım uşaqların şagirdlər arasında rəqabət qabiliyyətini artırmaq üçün müxtəlif səviyyəli bir yarışlar keçirdi. Təşəkkür edirəm, minnətdarım sizə burdan. Bu yarışlar Mövsüm müəllimin diqqət mərkəzində idi. O daim bizə diqqət və qayğısını göstərir və daha böyük uğurlar əldə etmək üçün bizi ruhlandırırdı. Hər tərəfli inkişafımızı təmin etmək üçün bizləri rayon və regional səviyyəli bilik yarışlarına cəlb edirdi və bu yarışlarda əldə etdiyimiz müsbət nəticələr bir növ bizi Respublika səviyyəli bilik yarışlarına, Respublika fənn olimpiadalarında iştirakçı söhbət edirdim. İlk dəfə 2016-cı ildə qoşulmuşdum olimpiadaya, lakin yeşim turunda bir nəticə əldə edə bilmədim. 2017-ci ildə birinci və ikinci turlarda uğurlar, nailiyyətlər əldə etdikdən sonra rayon təhsil şöbəsinin müdiri Taliya Kivarov bizi qəbul etdi və xatırlayam, o görüşdə Mövsüm müəllim belə bir cümlə işlətdi ki, mənim şagirdim yer gətirəcək və bunu inadla söz verdi hətta. Bu mənim üçün ciddi məsuliyyət və bir növ stimul idi. Bundan sonra ciddi hazırlaşdım. Aprel ayının yaşımlarında məlum oldu ki, mən artıq Respublika Fənn Olimpiadasının coğrafiya fənni üzrə üçüncüsüyəm. Bu rayonumuza son neçə ildə, bir neçə ildə gətirilməyən bu uğur idi və mən bununla, bu uğurumla şərəf duyuram. Mövsüm müəllimə təşəkkürümü bildirirəm. Sağ ol. Digər ən belə deyim, möhtəşəm uğurlarından biri əslində bu Mövsüm müəllimin öz uğuru idi. Qızıl medala təltif edilməyim oldu. O inadla namizədliyimi irəli sürdü. Və hətta biraz təhlükəli də ola bilərdi. Lakin mən doğrusu geri çəkilmişdim. Amma Mövsüm müəllim heç mənim xəbərim olmadan irəli sürmüşdü namizədliyi. Sonra bir neçə ay məlum oldu ki, mən orta məktəbi bitirdiyim üçün, orta məktəbi bitirdiyim üçün qızıl medal və qızıl atistatla təltif edildim. Və bunun üçün də Mövsüm müəllimə çox minnətdaram. Çünki yəni son 20-25 ildə məncə mümkünsüz bir şey idi. Çünki biz görməmişdik qızıl medalı. Yenə də sizə minnətdaram. Sizə çox təşəkkür edirəm. Təbrik edirəm. Əslində uğurlar. Sağ olun. Mövsüm müəllim, qızıl medalçıların Allah eləsin ki, daha çox olsun. Onların səsi sorağı daha uzaqlardan gəlsin.